Həbsdə olan video bloger Mehman Hüseynovun apellyasiya şikayəti təmin olunmayıb. Anyus.nöt Azbaku posta istinadən xəbər verir ki, Bakı Apellyasiya Məhkəməsi bugün keçirilən iclasda Qaradağ Məhkəməsinin qərarını qüvvədə saxlayıb və o, azadlığa buraxılmayıb. Qeyd edək ki, M.Ö.T. Hüseynov 2017-ci ilin martın 3-dən həbsdədir. O, Suraxanı rayon məhkəməsinin qərarı ilə 2 il müddətinə azadlıqdan məhrum edilib.